Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Mənəm Bural Oraz. Necəsin? Var nə yox? Vəziyyətiniz canınız başınız. Yaxşı olarsınız inşallah. Mən soruşsanız inşallah mən yaxşıyam. Bu gün yeni bir video çəkmək istəyirəm. Savaş topunda bu karakterdən oynayacağam. Açıq adını bilmirəm, amma babat bir şeydir. 11 səviyyə elədim, hiper falan filan oldum. Paltar yoxdur, bunu gözləyək ki. Sən paltarın yoxdur, hə? Bax hadi, brat. Çox bahadır paltarları. 29 elmas da yoxdur, bunu alalım. Nəysə, girək oyuna görə başımıza nə gəl. 3000 hasar vurur, ultisidəki normaldir məncə. Hiperdəki naxadid olur. Çox tez müddətdə hiperdə olur. Prosta atışlar biraz gecikir. Cəld vurmur da, belə deyim. Qaç. 4000'lik idi deyəsən o. Aha, 2 dənə. O, görsən hiperə bax. Qəşəng bunu vurduq. Bax bir dənə ulti atsaq. Bu karakterin bir dənə qanunu var. Bax otomatik basma. Aha, qol getdi qəşəng. Qəşəng oluyor. Xoşuma gəldi mən. Nəysə. Hadi dümbələklər vızqırdın oyna siz. Oradan gəlib bunlara bir dənə ulti. Qaç. Qol atdı onlardan ha. O nə emojisi də başı armuda döndü lan. Hiper görsən, hiperlə xətt oldu. Oyun heç başladı. Az bir müddət. Burası hələ 1-1 olub şey. O da var da. Mən burada ulti atsa pisi. Nəysə ulti atmadı amma dostum. Necəsin, var nə yox, vəziyyəti canınız başınız. Aya, elə bildim o sürüşsəm o məndən çıxacaq. Gel oyna. Şoppaya oğlan. Doldurur be bura balaca. Bombadır, nədir o? Dən, otomatik basmayayım. Yəni ultim də olsa qəşəng olacaq. Görsə ulti atmaq istədi, qoymadım. Wow. Brat, bu karakteri mənim hörmətim var da bu şeyə. Uduzluq, yəni problem yox. Nə idi ki onun adı? Mənim profi çəkimdə də o karakterdə yıldız oyuncu mən oldum. YouTube profi çəkimdə. Kenji deyil də. Ay qocalmışam açım. Yaş çoxaldıqca karakteri ümumiyyətlə yadda saxlamaq olmur. Məsələn babat karakterdə onu demək istəyirəm. Ultisi vəbşim peçatdı. Nəysə boş şeydir. İndi yadıma düşəcək onun adı. Nə idi onun adı? K-dan başlayırdı. Onu dəqiq bilirəm. Bu güclü oyuncudur. Bax bu şey melodi. Bax dibinə gedim vurum. Yoxsa mənim ümumiyyətlə həm özüm normal nişan alan bilirəm, zəif nişan alıram. Həm də ki şeydir bu doz atır qəşəng. Pis deyilsən. Bizim melodi. Bizdə melodi. Ya onun saçına bax hə. Ora atıram hə. Mən də ki divara vururum. Gözlə görək. Gəl bura. Balaca meymun. Nəsə melodidən dirəşənmirəm. Siz dirəşmir. Qol atacaqsan, yox qoymadım ata. Qudurma. Otomatik basım. Otomatik basamda da dəymir. O nə idi partladı. Nəfs oldu. Hara gedir? Top qalıb o da. İstəsi də atardı qol. Prosta nəysə bizə sərf edir çox. O adada şey eləməyəydi. Bizə sərf edir. Nəsə o gəlsə aksesuar atsan. Mən nağarıram o kişi. O əsəbləşirəm. O dəfə məsələn uduzluğum elədim dalbadal bir 3-4 dəfə. Məsələn 1000 keçən sezon idi də, sezon təzə gəldi onun. 1000-dən neçə kupadan düşdüm ki, nəm 800 kupaya. Telefonu qırmışdım Allah'ın olsun o zaman. Yanımda adam olsaydı bəlkə də vurub öldürərdim onu əsəbdən. Elə bir Supercell qəsdən eləyirdi. Elə oyuncular yanıma atırdı. Amma özüm də əsəbləşmişdim. Özüm də normal oynayamırdım. Ancaq dislike emojisi atırdım. Cordelius qəşəng oynayır. Ona haqqını vermək lazımdır. Bu oyunu uduzmamaq lazımdır əlbəttə. Sən bir vızqırd oyna. Ged oyna. Sən belə melodiyin eləməyin də bura. Nəsə bir də diqqət eləmək lazımdır melodiya. Bizim qafon ağzı cırıq-cırıqdır. Hələ fırlanırlar. Məzələnin sizə bir dənə qol atıbsınız da elə bil böyük şey eləyiblər. Mənim hiperim var. Sadəcə mənə ulti lazımdır. O da biraz daha necə dəymədi o?
Dəyər. Hara dəyər? Melodi fızqırdı oyunu. Melodi. Aha, hiperimdə oldu, amma bu dəqiqə yəni çox bir əhəmiyyəti yoxdur o hiperim. Gözdə lazım olanda işlədəcək. Muratım, heç olmayan mənə verin ultini şut atmağa çəkim. Nəysə, gəlsən belə bir nə... Ay, nə baş verdi? Aha! Qəşəng Will gol atdı. Nə bilim, biraz qəribə. Oha, 1'ə 4. Utandım ha kişi. Amma yəni belə deyək də, yəni həqiqətən normal iş çıxartdım məncə. O 1'ə 4'ə çox baxmayın, bura deyə qalar. Əsas o qorumaq da qalan. Gözdə görək Frank Dynamite konkret problemdir. O emoji mənim xoşuma gəlmədi. Bura o Drakodakı emoji. O emojisi olan oyuncular çox vaxt güclü oyuncular olur. Məndə palyonçu var. Cəmaatı quduzdurur. Aa, nə danışıram mən? Quduzlaşdırır demək istəyirdim. Axızma gələn dedim. Əvvəl məndə yox idi. Açığı mənim hesabım deyil, dostum hesabıdır. Əsl öz hesabımda o emoji yox idi. Düşmənlər mənə atırdı, dəli olurdum da. Ona görə deyirəm belə. Bunu buradan götürüm, mənim bu xoşuma gəlmədi. Dynamite-dır bizdəki. Yox, nədir ha bu? Qeyliymiş, hə? Nə Dynamite? Sizə belə bir söz deyim də, vızqırdım buradan. Gəldi. Dana gəldi. Aha, qəşəng deyəcəydim, elə ağzımda qaldı söz. Keçən oyunu udduq da, problem bu oyunu udursaq da olar. Bir oyun udmuşuq. Dən, imkan verdi. Onsuz da gülləməməli başlı deyil. Topu bırax dostum. Ay, mən oradan ora çəkdi o. Oha. O biraz qəribə oldu açığı. Sizcə qol atacaq, məncə hə. Nəyi səhv elədik? Biz nəyi səhv elədik? Yenə bir keçən videodakı kimi yenə bir dəyişiklik olacaq videoda. Çünki karakteri dəyişməsə o karakter mənə əsəbləşdirir. Kaziyə prosta əsəbləşmək olmaz da. Bu karakteri əsəbləşmək olar ki. 50 dəfə, 100 dəfə oldu. Mən bu Kazidən əsəbləşmərəm. Gözlə görə kim gəldi? Nani, Dog, Colt. Nonin paltarına bax. Yaşayış deyil. Tiyomlu buradan gəlsəm, bunun dibindən çıxsam ağlaram. Nəsə, bizdə Grom'da. Öz karakterim Grom, Byron. Nə əlaqədə bu karakterdə? Grom, nə bilim, əslində güclü karakterdir. Grom, mən xoşuma gəlir. Prosta, aha, onu partlayacam. Ölmədi amma. Hə, əslində oynamaq lazımdır. Belə əslində normal karakter, pis deyil. Mənə görə ən güclü atıcıdır. Şey var, aha, burada bunun canı azdır deyəsən. Hara atsan ha kişi. Öldür mənə, mən prosto nəsə zəif oynayır oyuncu. Xoşuma gəlmir. Əslində bizə sərf yerdə, yəni xoşuma gəlməyəcək bir məsələ yox. Yoxmu burada gizlincə bu otun içinə girsəm, sonra buradan çıxsam, qəflətən onu orada tutsam. Gözləyin, hə? Vura mənə canlandı, kit bas. Gəldi, qaç. Vay, kimizə də tutmuşdu, lopamıza tutmuşdu buram bu. Ona səsi də gəlir. Saqqallar oluyur deyəsən. Nəysə, burada hamı o səsi eşitməz. Baya o nə səsidir? Nəysə. Valla, nəsə baş verir. Bilmirəm, səs sizə gəlsin də gəlməməlidir. Yəni, mikrofon onu sizə eşitdirməməlidir. Prosta o mikrofonu da çox güvənmirəm. Çin malı bir şeydir bu. Nə desən eləyər bu şey. Girim mən bu. Aha, mən elə bildim ultimin içinə girəndə kit basıram. Nəysə, daldan öldürməyin onu, öldürməyin. Qəşəng öldür deyib. Nəysə, ağzımızdan kim bilək, nəysə. 1-1. Kaziyə. Şirin karakter. Bura girsəm yenə. Gəldim, çatdım. Nətərdir vəziyyət?
yox. At da onu, Chrome at da deyəcəm. Mən də Hindistan kimi yenə tanışmağa başladım. Onu oradan ata bilər o. Bu mesajda keçən videoda da bu video proqramı siləcəm axı. Nə proqramıdır soruşmayın o. Soruşmayın brat. Canlı yayım açırlar güya, nə bilim. Prosta çox belə məsləhət görmədiyim bir yer. Gözlə görüm. Chrome hara açsan, aksesuar açsan. Oğlan. Bura bir dənə aksesuar, onu öldü o. Hara öldü? Çox pay oğul. Nəysə qaç. Doldu. Hara atsan? Chrome xəstədir, nədir? Atma şey. Sana bu nə yeyirlər gecə gündüz. Nəysə, heç olmuyor bunun hələlik. Yoxsa qol atçıydı Yusuf, onu öldürəməyəcək. Bunlara bir dənə doz. Nə qarıram mən? Sən də sən canın nə olar onu saxladılar. Yalvardıq bir dənə oyuna görə. Bərabərə qaldıq. Nə oyun, nə tez var da. Chrome ağzıma gəlir. Chrome mənə çatmır. 15-ə 7 oynayıb. Bu nətər yıldız oyuncu olub. Əslində Bayern olmalı yıldız oyuncu. Nəysə. Supercell-ə səhv çıxartdı. Nəysə uşaqlar, özünüzə yaxşı baxın. Növbəti videoda görüşmək ümidi ilə. Çalışacağım hər gün video atam yenə əvvəlkim. Prosta nə bilim, alınmır bəzən. Səbəblər çoxdur. Məsələn, səssiz bir ortam deyim də, Türkiyəndə olmalı ki, rahat video çəkim, rahat olun. Bir də ki, bəzən adam sıxılır oyundan da, o da var. Nəysə uşaqlar, özünüzə yaxşı baxın. Növbəti videoda görüşmək ümidi ilə. Əgər videomu bəyəndiysə like ata bilərsiniz. Əgər mənə dəstək olmaq istəyirsə, kanalıma abunə olaraq bunu bildirə bilərsiniz. Sağ olun, var olun. O ekran sönmüş deyə. Sağ olun.